Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Hamiləlikdən qorunma üsullarına aiddir. Həm mexaniki üsullar, həm də hormonal yolla olan qorunma üsulları aiddir. Biz daha çox güvənli saydığımız üsullardan birisi tablet şəklində olan nömrəli tabletlər dediyimiz kombinə oral kontraseptivlərdir ki, bunlardan istifadə olunur. Tablet müalicəsinin müsbət cəhətləri onlardır ki, bu sizi endometrium yumurtalıq xərçəngindən qoruyacaq. Əgər ağrılı adətləriniz varsa, bunun da müalicəsi zamanı biz bu tabletlərdən istifadə edirik. Mənfi cəhəti isə tabletlərin budur ki, siz bunu daim istifadə etməlisiniz hər gün ərzində və əgər bir tableti unutsanız, qoruyuculuğu effekti itəcəkdir dərmanın. Xəstələr arasında daha çox narahatçılığa səbəb olur ki, bu tabletlər kilo artışına səbəb olurmu? Xeyr, bu tabletlər kilo artışına səbəb olmur. Tabletlər vasitəsilə olan qorunma üsulu ən güvənli üsullardandır ki, qoruyuculuq faizi yüksəkdir. Hamiləlikdən qoruyan digər üsullardan biri isə uşaqlıq daxili yerləşdirdiyimiz spirallardır. Spiralların müsbət cəhəti ondan ibarətdir ki, bu çox asan istifadə olunur. Yəni, bir dəfə tətbiq olunduqdan sonra sizin heç bir xatırlamaya ehtiyacınız yoxdur. Bu sizi 7 ilə qədər müddətdə qoruya bilər. Spiralları çıxartdıqdan sonra növbəti ayda siz rahatlıqla hamilə qala bilərsiniz. Lakin mənfi cəhətləri də var ki, bu ara qanamalara səbəb olacaqdır. Taxıldığı ilk 3 ayda daha çox qanamaya səbəb olacaqdır və sizin adət qanamanız çoxdursa, spiral istifadə etmək sizə tövsiyə olunmur. İstifadəsinin rahatçılığına görə və güvənilirliyinə görə spirallar daha çox istifadə olunur. Qorunma üsullarından digəri dərialtı implantlardır ki, dövrümüzdə daha yeni üsullardan birisidir. Ağrısız şəkildə yerləşdirilməsi və çıxarılması asandır və çıxarıldıqdan sonra yenidən hamilə qalmaq digər aydan mümkündür. Dərialtı implantların mənfi cəhətləri isə onlardır ki, düzənsiz adətlərə səbəb olur, ləkə şəklində qanamalara səbəb ola bilir və bəzən amenoreyaya səbəb ola bilir. Kondomlardan da istifadə olunur ki, bunun müsbət cəhəti odur ki, cinsi yolla keçən xəstəliklərinin qarşısını alır, lakin bu bəzən partnyorlar tərəfindən istənməyə bilər.